dərhal keçid alaraq Everton Arsenal maçına. Bu maç İngiltərə Premier Liqasında keçiriləcək məlum məsələdir və topçular Everton'un qonağıdır. Prinsipial və maraqlı bir qarşılaşma gözlənilir. Nə gözləyirsiniz hesab baxımından? Bu oyunda tarixçəyə baxanda bu iki komandanın oyunlarına 5 ildir Everton'un Arsenal üzərində qələbəsi yoxdur. Artıq 4 oyundur Everton Arsenal'a qalib gələ bilmir. Amma buna baxmayaraq Everton öz meydançasında bu sezon Premier Liqada öz meydanda məğlubiyyəti yoxdur. 3 qələbə, 3 əsasəsi var. Amma bu oyunda nəsə proqnoz vermək çətindir. Ona görə mən bu oyunda iki komandanın da şanslarını eyni dəyərləndirirəm. İki komandanın da qələbə şansı var. Hər iki komandanın. Everton-Arsenal görüşündən sən nə gözləyirsən, Cavid? Samir düz buyurdu. Arsenalın Everton üstündəki yəni, hökmranlığı. İngilislərdə mən bilən yəni, çox şahid olmuşam bunlar. İngiltərə Premier Liqasında. Bunlarda sindrom deyilən bir şey var. Qələbə qazana bilməzsə o komanda üzərində. Çox çətinlik çəkir o sindromu qırmağa. Amma Everton'un bu ilki oyunlarına baxanda o nəticəyə də tam inanmaq olmaz. Mən ümumi fikrimə görə qollu oyun olacaq. Bol qollu oyun olacaq. Bol qollu bir qarşılaşma gözləyirsən.